Əzizlər, hər kəsə Allahın salamı olsun. Kanalıma xoş gəlmisiniz. Necisiniz? Hər kanalımı hal-hazırda bu videomu izləyib abunədirsə, inşallah ki kanalıma abunə olub mənə də qoşularsınız. Öncedən hər birinizə təşəkkürümü bildirirəm. İzləyən gözləriniz var olsun. Bu gün mən sizə boş reseptini paylaşacağam. Keçə hazırlanmaqla. İlk öncədən belə sümüklətlə yub qoymuşam portulsun. Çünki həm suyunu istifadə edəcəm, həm dətlərini. Səlasımın ərzaqları isə 5 ədəd kartof, 2 baş soğan, 2 çiyindur, 2 kök və 2 dəstə cəfərdən istifadə eləyəcəm. Burda isə kələm. Orta boy kələmdir, çox böyük kələm deyil. Hazırqında doğramışam, indi onu yuyacağam. Bu şəkildə doğrayıram uzun-uzun. Burda isə gördünüz kimi lavrolis yəni dəfnə yappağları 6 dəfə dəfnə yappağında yumuşmuşam